Siqaret, pirlənmə və hərəkətsizliyin ürək xəstəliyinə səbəb olması məlumdur. Lakin buna gətirib çıxaran başqa səbəblər də ola bilər. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, ürək damar xəstəlikləri dünyada ölümlə nəticələnən xəstəliklər arasında birinci yerdədir. Bu xəstəliklərin geniş məlum olan səbəbləri ilə yanaşı, az məlum olanları da var. 1. Dişlərin sapla təmizlənməməsi. Dişlərimizlə ürəyimiz arasında əlaqə düşündüyümüzdən daha sıxdır. Keçirilmiş bir neçə araşdırmanın nəticəsinə əsasən, ağzından pis qoxu gələn insanlar arasında ürək damar xəstəliklərinin faizi daha yüksək olur. Damağın qanaxması və ya iltihabı ağızdakı bakteriyalara qana keçmə imkanı verir. Həmin bakteriyalar damarlarda pi ərtlərinin əmələ gəlməsinə və damarların iltihabına gətirib çıxarır. İltihab son nəticədə ürək tutmaya və ya insultə səbəb olur. Çıxış yolu dişləri sapla vaxtaşırı təmizləmək və diş həkiminə vaxtı-vaxtında baş çəkməkdir. 2. Rəisinizə nifrət. Bu zarafat deyil. Rəisinizə nifrət etmək, ürək damarlarınızın sağlamlığını təsirləndirə bilər. 10 il ərzində İsveçdə aparılmış və nəticələri Britaniya Tibb Jurnalında dərc olunmuş tədqiqatlara əsasən, işdə rəhbərliklə gərgin münasibətlər ürək xəstəliklərinin yaranması riskini 40% artırmış olur. İşlə əlaqədar yaranan stres ürək tutmaya səbəb ola bilər. 3. Travmatik hadisə. Ailədə kiminsə vəfat etməsi kimi qəfil travmatik hadisə sözün əsl mənasında ürəyinizi qıra bilər. ABŞ həkimlərinə görə, 3 və ya daha çox travmatik hadisələrlə üzləşən qadınların qan damarları belə hadisələrlə üzləşməyən qadınlarla müqayisədə daha pis işləyir. Stres insanda adrenalinin qana ifrazını kəskin artırır. Bu isə ürək döyünmələrini və qan təzyiqini qaldırır. 4. Tənhalıq hissi. Britaniya Tibb Jurnalında dərc olunmuş digər bir tədqiqatın nəticəsinə əsasən, dost tanışı daha az olan insanlarda ürək xəstəliklərinin yaranması riski 29%, ürək tutma riski isə 32% daha artıq olur. Oxford Universiteti tərəfindən keçirilmiş və 2014-cü ildə dərc olunmuş tədqiqatların nəticəsinə əsasən, tənha qadınlarla müqayisədə partnyorlarla yaşayan qadınların ürək xəstəliklərindən ölmək riski 28% aşağıdır. 5. Depressiya. Ürək xəstəliklərinə tutulanların 33% depressiyadan əziyyət çəkənlərə aid edilir. Depressiyada olan insan üçün sağlam pəhriz tutmaq və ya spirtli içkiləri məhdudlaşdırmaq çətin bir məsələyə çevrilə bilər. Depressiyada olan insan ilk növbədə özünü rahatlamağın yolunu axtarır. Həmin yolun sağlam olub-olmaması onu az düşündürür. 6. Menopauza. Menopauzadan sonrakı illərdə qadınlarda ürək xəstəliklərinə tutulma ehtimalı daha yüksək olur. Bu, onların orqanizmində estrogen hormonunun azalması ilə əlaqəli ola bilər. Güman olunduğuna görə, estrogen damarların daxili divarlarına müsbət təsir göstərərək onların elastikliyini təmin edir. Kardioloqlar qeyd edir ki, yaşlanma qan damarlarını sərtləşdirir. Bu isə nəticədə qan təzyiqinin artmasına gətirib çıxarır. Lakin yaxşı pəhriz və mütəmadi idman onun təsirlərini azalda bilər.